Salam TV8-in əziz izləyiciləri, bugün bizim müsahibimiz məşhur ekstrasens Nadim Əlixanovdur. Nadim bəyin son müsahibəsində bir sıra ciddi mövzular, eyni zamanda Azərbaycanın siyasi, sosial, ictimai həyatında baş verən məsələlər haqqında verdiyi proqnozlar düz çıxdı. Və bu proqnozlar bizi məcbur etdi ki, bugün yenidən biz ondan müsahibə alaq. İstəyirəm, mən bir daha o proqnozları sizin diqqətinizə çatdırım. Belə ki, Nadim bəy bildirmişdi ki, Ermənistanda böyük hakimiyyət dəyişikliyi baş verəcək və çox keçmədi ki, təbii ki, bu dəyişiklik baş verdi. Paşinyan bildiyiniz kimi hakimiyyəti ələ keçirdi və ikinci bir məsələ siyasi məhbuslarla bağlı verdiyi müsahibə idi ki, sırf olaraq İlqar Məmmədovun nə vaxt çıxacağı zamanı da demişdi və İlqar Məmmədov da azadlığa buraxıldı. Eyni zamanda İskəndər Həmidovun məlumatınız yəqin ki, var. Qarabağ komitəsindən artıq istefa verib və səbəb kimi də göstərib ki, orada satqınlar var. Satqınlar deyəndə ki, yəni belə deyək, Qarabağ komitəsinin qaydalarını riayət etməyən şəxslər var. Üstörtülü bildirmişdi fikirlərini və bu haftada Nadim bəy Qarabağ komitəsi təsis olunanda artıq fikirlərini demişdi. Yəni bu cür məsələlər olacağına bağlı fikirlər bildirmişdi. Eyni zamanda Rusiyada partlayışlar barədə də ciddi proqnozları düz çıxmışdı və bu belə deyək, proqnozlar sözsüz ki, uzatmaq olar, amma vaxt itirmədən mən istəyərdim ki, elə keçək növbəti suallarımızı verək Nadim bəyə və qarşıdakı aylarda, illərdə, günlərdə hansı ciddi məsələlərin baş verəcəyi ilə bağlı onun fikirlərini öyrənək. Nadim bəy, ilk olaraq vaxt itirmədən bu suala cavab verməyinizi istəyərdik. Nəyə görə? Çünki artıq Noruz bayramına az qalır, ölkə başçısı əfv sərəncamı imzalayar və ölkənin bir sıra siyasətçiləri, politologları, müxalif qüvvələr bildirir ki, və belə deyək, bir növ tələb edir ki, siyasi məhbuslar azadlığa çıxsın. Necə düşünürsünüz? Siyasi məhbuslar yaxın vaxtlarda azadlığa çıxa biləcək, yəni Noruz bayramına bağlı imzalananlar sərəncamında onların adı olacaq, yoxsa yox? Siyasi məhbuslar təbii ki, bir nəçəsi buraxılacaq. Yəni, mən siyasətdən, daxili siyasətdən belə deyim də, biraz baxan adamam siyasətə. Çox siz insan nəyi deyib, nəyə deməyəcəyini biraz bir his etdiyi bir şeylərdə belə olsa, amma belə şeylər deyəndə biraz çəkinirik də. Amma belə də ki, mən hisslə bağlı, mən siyasətçi deyiləm, mən dövlətə, torpağa sadiq olan bir adamam. Bəli, bir neçədən siyasətçiləri, bir neçədən tanınmışdı siyasətçilər olacaq içində. Ola bilər Gözəl xanım bayramlı, onu da əfv etsin, baxmayaraq onu hələ ki, bilinlərində yoxdur, bəlkə qadın olduğu üçün bunu da bırakacaq, mən elə bir şey istəyirəm. Bir neçədən tanınmış siyasətçiləri... Yəni onu 100% demirsiniz, ola bilər demirsiniz. Çünki bilirsiniz, bir qadın, başqa qadın kim var ki ondan başqa siyasətçi? Mən tanımıram. Bəlkə də var, amma mən tanımıram. Bir qadın siyasətçi, deyəsən, o da bırakılacaq. Amma bir neçədən də başqa siyasətçiləri bıraxacağım. Yəni, sırf bu əfsanın camında siyasi məhbuslar, vicdan məhbuslar olacaq deyirsiniz? 4-5 dənə qədər, 6-7-yə qədər olacaq. 4-5-6-7-yə qədər olacaq. Mehmanlı təbii ki, biz bilirik, vaxtı qutarır onun. Dövlət başını, cənab Dövlət ona demişdi ki, işə qarışıb ki, bəs ona olmaz bu cür hərəkət edəmək və əfələmişdilər onu. Və onun qədər onu vaxtı qutarır, onu saymasaq bir neçəsi, yəni o əf sayılmaz. Bir başqa bir neçədən siyasətçisinin əfə düşəcəyini görürəm. Sizin Qarabağ Komitəsi haqqında verdiyiniz proqnoz təbii ki, düz çıxdı. Artıq İskəndər Həmid oradan istefa verib və təbii ki, sizin bildiyiniz sözləri o da deyib oradan çıxdı. Və eyni zamanda azadlıq hərəkat yaratdı, Azərbaycan xalq hərəkatı. Necə düşünürsünüz? Hərəkatda, eyni zamanda da Qarabağ Komitəsində dövlətə işləyən, belə deyim də, həmin qurumun qaydalarına riayət etməyən şəxslər indi də var və ümumiyyətlə varmı yenidən? Mən siyasət təhlilçisi deyiləm. Siz burada prosta bəzi şeyləri özünüz deyil, təşəkkür zatı göstərəndə filan beynimə gələn ilk hissimi deməyə çalışıram, mən nə hiss edirəm. O vaxtında siz bu sualı verəndə hiss etdiyi şeyi demişdin, biz indi düz çıxdı, çıxmadı. İndi siz deyirsiniz ki, onu belə bir şey... Bəli, düz çıxdı. Bəli. İndi mən dərdim ki, o Qarabağ Komitəsinin elə böyük bir reytingi olmayacaq. Yəni, orada parçalanmalar çox olacaq. Amma o azadlıq hərəkət ondan üstün olacaq. Yəni, Qarabağ Komitəsindən azadlıq hərəkətinin nüfusu çox olacaq. Yəni, deyirəm, siyasətə çox qarışmaq istəmərəm, amma
Yəni onların ikisinin arasında təzə yaranan İskəndər Əmidov. Yəni onun təsisçisi. Bəli, onun hərəkəti daha üstün, daha güclü olacağını görürəm. Cəm o birisi. Necə düşünürsünüz? Burada da parçalanmalar olacaq. Yəni parçalanma müxalifdirsə hər yerdə təbii ki olmalıdır. Təbii bir haldır. Hiss edirəm olacaq. Amma mən İskəndər Həmidov özünün yəni ki öz gördüyü işdə orada kiməsə işlədiyi bir şey hiss etmirəm. Yəni düşünürsünüz ki İskəndər Həmidov oyunun qaydalarına riayət edir. Valla siz hansı oyundan danışdığını bilmək. Təbii ki, o hansı hərəkatın qaydalarını yəni, demək. Yəni o nə ki deyirsə, nə ki yəni ağzından çıxıb deyirsə, yəni altında başqa bir oyunu oynadığını hiss etmirəm. Əgər sizə bu maraqlandırırsa. Milli Şura mitinqləri vaxtı siz bizə müsahibə verəndə bildirdiniz ki, Milli Şuraya müxalif qüvvələrin içində yeni bir rəqib çıxacaq və çox keçmədi ki, Qurban Məmmədov, yəni hər kəsin yaxşı tanıdığı Qurban Məmmədov İngiltərədə yeni bir telekanal açdı və Milli Şuranı heç cür yola getmir və onu belə deyək, bir növ hakimiyyəti işləməyi də günahlandırır. Eyni zamanda da Milli Şuranın da bəzi üzvləri onu eyni ittihamla ittiham edir. Ümumiyyətlə, necə düşünürsünüz? Bu iki tərəf arasında haqlı, ümumiyyətlə, xalqa tərəf olan, xalqı istəyən hansı tərəfdir? Milli Şura yoxsa Qurban Məmmədov? Xalq dərkən mən sizi xalq nəyi nəzərdə tutduğunu tam anlamıram. Xalq, yəni insanların tərəfində olmaq. İnsanlar belə çıxır ki, dövlət yönətənlər xalq deyil, belə birisi tərəf xalq. Xalq, hamı xalqdır. Mən, nəbarat, o bir şey dövlətə də müxalifə, hamıya bir yerdə xalq kimi baxıram. Söhbət müxalifətin Əli Kərimli, İsa bəy və onlarla Qurban Əmədovun arasında olan pozisiyadan danışırsınızsa, əgər onu demək istəyirsinizsə, yəni xalq olub qarışdırmayaq o söhbəti, yəni bu müxalif partiyalarla, müxalif düşərqədə olan Qurban bəyin söhbətindən danışırsınızsa və orada sizə əsas maraqlandıran, əgər kim daha doğru müxalifət olduğunu bilmək istəyirsinizsə, yəni ki, valla indi deyirəm, mən siyasətçi deyiləm, siyasi rəy verim. Amma mən hiss etdiyim qədərilə, yəni ki, yenə də deyirəm, çünki mən keçən dəfə də bunu sizə deyib hiss eləmişdim, indi də onu ecür hiss edirəm. Müxalifət mövqəyində olan, əsas müxalifət mövqəyində olan Əli Kəlimli, İsa, indi üzdə olanlar, İsa, Milli Şuray, İsa bəy, bunlar görürəm, amma Qurban bəy, müxalifətdə demək deyil, onu mən... Düşünürsünüz ki, Milli Şuranın ittihamları daha doğrudur Qurban Məmmədov haqqıda, yəni onun... Yenə deyirəm, bu siyasətə çox... Bəs Qurban Məmmədovun marağı nədir ki, onlar, belə deyim, mübarizə aparadır? Yəni, əgər müxalifət dilərsə, iqtidarla mübarizə aparmalı olduğu halda, niyə bir-biri ilə mübarizə aparırlar? Bilirsiniz, siz jurnalistlər hələ bir suallar verirsiniz, arada biz özümüzdə belə qalırıq, qəhbal, qəhbələ, digər belə danışaq da. Burada birinci dövləti hamı qorumalıyıq, dövlət, hamı dövlət yönlü olmalıyıq, dövlət heç kim parçalanmamalı, dövlət dövlətdir. Qaldı ki, bu indi rəqiblər deyirlər, də müxalif yönlü və ya hansısa bu, bunlar da dövlət içində yerləşən, xalqdan yaranmış bir partiyalardırsa. Söhbət, yenə də deyirəm, Qurban Məmmədovla, Əli Kərimli ilə, İlqar bəy ilə və ya orada İsa bəy ilə, bunların arasında olan intriqədən danışırsınızsa, mən düzdə o qədər xəbəri yoxdur o işlərdən. Mən Qurban baxmıram, tanımıram o qədər. İndi siz deyirsiniz, bəyər bir şəkil göstərdim ki, dedi, bu adamdır. Mən onun sifətə baxanda ilk hiss elədiyi bir şey deyə bilərəm sizə ki, o da dövlətə işlədiyi kimi göstərdir özünü, amma mənə elə gəlir ki, o nəsə oyun oynayır o da. O da dövlətə məncə işləməyəcək. Gələcəkdə o da oyunu. Bəlkə nəsə alır eləyir. Dövlətin hakimiyyəti belə deyək də, iqtidarı da aldadır, müxalifəti də belə demək istəyirsiniz. Hə, o öz xeyir üçün çalışan adam kimi hiss edirəm, amma gələcəkdə ha tərəfə küləyə keçsə, o da tərəfə gedəcək. Küləyə doğru gedəcək. Bəzi vətəndaşlar bildirir ki, problemlər olanda bildirirlər ki, ölkə başçısının xəbəri yoxdur olsa, problemlər həllini tapacaq. Müxalif qüvvələr isə bildirir ki, əslində ölkə başçısının xəbəri var. Ümumiyyətlə, siz necə düşünürsünüz? Problemlər olduğu kimi ölkə başçısına çatdırılırmı? Və siz ümumiyyətlə ölkə başçısına, belə deyim,
bir məsləhət kimi nə verə bilərsiniz? Məsələn, onun ətrafında belə deyək, ölkəni, xalqı sevməyən insanlar həqiqətən varmı? Yəni siz nə hiss edirsiniz bu barədə? Ana prezident bir neçə dənə qadrları dəyişdirib. Ola bilər iş yaxşı aparsaydı, düzgün iş aparsaydı, yəqin dəyişdirməzdi. Və onlar dəyişdirən qadrların içində elə qadrlar da olub ki, hətta tutulanlar da oldu və ya pindu kimi şeylər də oldu və ya araşdırma aparanlardır ki, hər yerdə satqın olduğu kimi təbii ki, var orada da. Dövlət başı tək o nə qədər adama bir adam çatmır, o da insanlara inanır, qoyur ətrafdakı düzgün iş atarsın, amma təbii ki, hələ öz cibini, öz mənafiəsini güdürlər. Belə hiss edirsiniz ki, əslində ölkə başının ətrafında olanlar istəmir bəzi problemlər həll olunsun. Bilirsiniz nətərdir, prezident, cənab prezident özü bildiyicə kimlər ki, işə maneçilik edir, işə apara bilmir, özü uzaqlaşdırır. Bir neçə dənə məmurun da bu yaxınlarda uzaqlaşdıracağını hiss edirəm. Mən hisslə danışıram. Mən axı şərhçi deyiləm siyasətçi. Yüksək məmurlar var, yoxsa necə? Olacaq, yüksəkləri istifadəyə göndərəcək, bəziləri ola bilər işdən özü çıxartsın. Amma söhbət burada cavan və ya yaşlı, yüksək və ya balaca məmurlardan getmir. Əsas balaca məmurlar çox cəmaata problem yaradır, qaldı ki, yüksəklər. İndi bilmirəm, indi desə ki, balacaların xəbəri var, yüksəklərin xəbəri yox, mənə bir şey istəyirsiniz, deyirsinizsə, bilirsiniz nətərdir, dövlət böyükdür, sazişlər, zadlar, yana prezidentdə o tapşırıqlar verəndə onlara, prezident ətrafında olan adamlar təbii ki, qulaq asır, onlara inanır da, kim mənə sənə inansın. Və günah hələ ətrafda olan bəzi insanlarda var. O da ki, cənab prezident bildiyicə kimlərdir, yavaş-yavaş aradan çıxardır, yəni yeri dəyişdirir. Təbii ki, belə özü o son bəzi hadisələrdən, bəzi o hansı deyil, yəqin ki, internet inkişaf edir, bəzi internetdə bəzi şeylər var. Özü yəqin ki, komissiya yaradırlar, mən elə istəyirəm. Özü şəxsən özü bəzi şeylərin xəbər olduqca onlara şəxsən özü kömək eləməyə çalışır. Çünki o humanist adımlar atır yavaş-yavaş. İndi deyirəm, mən belə də alqışlayıram, belə də olmalıydı, belə də olacaq iş olur. Qarşıdakı illərdə Qarabağla bağlı bir yenilər gözləmirik. Ümumiyyətlə, dünyanın siyasi arenasında hansı dəyişikliklər baş verəcək? Mən Qarabağ barədə siz dəfələrlə suallar vermişdiniz. Mən həmişə demişdim ki, bu Qarabağ yəni davasız, rahat, hansısa sülh yolu ilə almaq hiss etmirəm də ala biləcəyini. Yəni ki, bunu təbii ki, dava yolla hiss edirəm alacağını. Amma təbii ki, alacaq. Amma hansı hissə, nə vaxt, nə qədər alacağını indi deyirəm. Bu çox yaxın müddətdə hiss etmirəm. Amma dava yolundan olacaq mı, alacaq bir qismi yeri. Belə də bilirsiniz nətərdir. Siz deyirsiniz, bu bir Qarabağ məsələsi. Bir də dünyadan sual verdiniz də. Mən ona görə ki, Qarabağdan bir baş fırlanıb dünya məsələsindən danışmasın. Mən həmişə demişim ki, 3-cü dünya müharibəsinə az qalıb. Bəzi adamlar, mən 1-2 il bundan əvvəl deyəndə gülürdülər, deyirdilər, əşi, bu nə danışır. Amma indi bəzi politologlar, psixologlar, bəzi, nə bilim, özünü ekstrasens hesab edən bəzi geylər çıxıb ortalığa, indi bəzi proqnozlar verməyə çalışırlar. Amma sözümü bilsən nəyə getirirəm? İşte dünya üçüncü müharibəsinin işte o nə deyirlər, o tüstüləri görmək üzrədir. Çünki bizə nətərdir? Yenə də deyirəm, bizim gördüyümüz siyasətçilər, dünya idarə edən prezident siyasətçilər, onlar hansısa bir yerdən, hansısa bir qurumunun icazə olmadan mən elə hiss edirəm, düşünürəm. Bir baş olaraq kimsə qoya bilməz ki, orada yaşasın. Bu xalqın da istəyi də oldu, olmadı. Əsas dünya hökumətlər idarə eləyə bilən şəxsləri seçib qoyurlar da, onlara yol açırlar. Hadi bir misal gətirin. Mən yaşadığı müddətdə 4 dənə Amerikan prezidenti görürəm. 4 dənə ayrı şəxslərdir, razı-razı partiyalardan, yəni 2 partiyadan. Amma yürüdüyü siyasət hamının eyni siyasətdir. Yəni bunun altında bunun nə
nə var? Gəl bir dənə adi analiz ilə ekstrasensləri qoya kənara. Hamı İran Rusiya protiv, hamının da eyni mövqeyi var, hamı da eyni yanaşır. Halbuki söz çıxmışdılar ki, Rusiyanın güya müdaxiləsi ilə Trump seçilmişdi də. Amma Trump da Rusiya siyasətini protiv göstərir. Bilirsiniz nətədir? Bu siyasətçilərə bir belə nətər ki, rejissorlara kino veririk, bunu çəkin, rol oynayın, canlandırın. Siyasətçilər də dünyada baş verməli olan oyunlara rolunu oynayır, insanlara öz dalına inandırır, aparır. Bəzi dini qurumlar, bəzi nə bilim nələr, nələr, nələr yaradığı kimi bu kimi şeylər də var da, bəzilərdən gedir söhbət. Söhbət hal-hazırda 3-cü dünya müharibəsi yetişir, ona doğru gedir. Bu Qarabağdır, orada nə bilim Türkiyə ilə, nə bilim o Suriya ilə, sonra o bir seansısa o ölkə var ya, Yugoslaviya ilə onlarla. İndi çox ölkələrin həm daxilində, həm ölkələrin arasında yaşanan şeylər, bunlar qartlardır, hazırlaşdırıb saxlayırlar. Lazım olanda onlar partlayır daxilində və yavaş-yavaş sürüyür kənarlara. Və bundan da yavaş-yavaş 3-cü dünya müharibəsində geniş alınacaq. Hal-hazırda 2023-2024-cü il konkret o müharibə gedəcək. Yəni, bu günlərdə bax təsəvvür elə ki, Venezuelada seçkilərdə bir neçə dənə ölkə bu adamı prezident seçir, bir neçə dənə bu. Oca, hətta ölkələr bir-birinizə zidd gedərək öz sözünü deyir. Təsəvvür elə ki, hansısa ölkəyə ki, başqa ölkələr müdaxilə edir və kim kimi görmək istəyirsə prezident açıq şəkildə deyir. Yəni, bu hardan xəbər verir. Bu ölkələrin arasında ayrı seçkiliklər və başda gedən ölkələrinin kimlər birləşəcək, yəni Amerika ilə. Bu Amerika Rusiya bəlkə də dostdurlar, bəlkə də onu eyni bir qurum, bütün dünya eyni qurum idarə edir. Onlar bəlkə də sadəcə olaraq elə siyasət şey deyirlər ki, aparırlar ki, insanları nəyəsə inanaraq aparmalıdır ki, dalınca. Bu insan çox da azaltmalıdır da. Hər yer tikilibdir, planda texnologiya baş alıb gedir. Bu üçüncü dünya müharibə olmalıdır ki, bu bilirsiniz nətərdir, başa düşdüyünüz nə demək istəyirəm. Ona görə də bunlar hafızı oyunlarda oynayır. Bu Qarabağ məsələsi... Yəni, vermək istəsələr verərəm. Bir balaca qartdır, Qarabağ məsələsi yenə deyirəm sizə. Buradan bizim ölkə həm Rusiya ilə yaxşıdır aralar, həm Amerika ilə. İndi belə deyir ki, biri deyir ki, Amerika həll eləməlidir, biri deyir Rusiya həll eləməlidir. Belə danışaq da, biz özümüz dalaşsaq, onları 2 saata gedib Ermənistanın ortalığa çıxacaq. Bunu qoymayan kimdir, onu araşdıra, niyə qoymur? Ona görə də bunu kimlər ki qoymursa, biz özümüz hələ ki nə inə bilərik ki, biz özümüz nəyəsə eləməsi üçün qoymayan tərəflərinin fikirləri və o qoymayanları biz, mən hiss edirəm ki, əsasən də Ermənistanın prezidenti dəyişib özünü Amerikan yönlü kimi göstərir, amma mənə hələ gəlir ki, hələcə Amerikan yönlü müxalifətçi deyil o. Hələ o altdan Rusiyaya işləyən hələ eyni onların adamı da təzədən gəliblər. Sadəcə olaraq insanların biraz mövqeyi də, şeyi də axı biraz, o bir sinif siyasəçi. Biraz yenə də oyun oynayıblar, yenə də Rusiyanın əlindədir, mən hələ hiss edirəm, düşünürəm və təbii ki, Rusiya nə vaxt istəsə, o vaxt da biz alacaq. Yəqin ki, bu yaxınlarda ola bilər ki, irəli iş olsun. İrəli iş olsun, amma o dərəcədə bir yoxdur.